Dünyanın bürümüş pandemiyanın COVID-19 pandemiyasında yaşayırıq və bu pandemiyanın təsirləri dalğavari olaraq bütün ölkələrə təsir edir. Beynəlxalq pressanı təbii ki, hamımız bugün izləyirik və bilirik ki, bu dalğalar müxtəlif ölkələrdə müxtəlif vaxtlar. Bugün Nazirlər Kabineti yanında fəaliyyət göstərən operativ qərargahın briefingi baş tutub. Briefingdə Azərbaycanda koronavirusla əlaqədar xüsusi karantin rejimi 2021-ci il 1 iyun saat 6-ya dək uzadılması qərarı elan edilib. Prezidentin köməkçisi Şahmar Mövsumov bildirib ki, operativ qərargah qapanmaya getməyərək yalnız bir məhdudiyyət əlavə edib. Belə ki, bayram günlərində, yəni martın 20-si saat 12-dən martın 29-u saat 6-ya dək ölkə ərazisində ictimai nəqliyyatın hərəkəti dayandırılır. Aprel-may aylarında həftə sonu ictimai nəqliyyat işləməyəcək.